Mən Mədinə Abdullayeva, Mərkəzi Gömrük Hospitalının həkim infeksiyonistiyəm. Bugün meyitdən orqan nakli ilə əlaqədar konferans keçirilir. Bu çox önəmlidir. Orqan insanların həyatını qurtarır. Müxtəlif insanlar var, uzun sürədə dializdə olan, xroniki böbrək yetməzliyi olan, xroniki qaraciyər yetməzliyi olan, hətta kalp yetməzliyi olan və orqana ehtiyacı olan insanlar var. Bunun üçün orqanlar mütləq lazımdır. Təbii ki, bu günlərə qədər canlıdan orqan nakli həyata keçirilirdi. Amma indi artıq 2025-ci ildən artıq Azərbaycanda meyitdən orqan nakli həyata keçirilir və bu çox önəmlidir. Mənim də bu konferansda orqan nakli olan xəstələrin infeksiyonlar açısından naklə hazırlanması, eyni zamanda nakildən sonra da infeksion proseslərin takibi açısından infeksionistin rolu haqqında danışacağam. Özəlliklə də orqan nakli olan xəstələrdə hepatit infeksiyonlarının necə idarə olunması, nakildən sonra infeksiyonların təkrar baş qaldırılmaması üçün hansı tədbirlərin həyata keçirilməsi lazımdır. Bu haqda detaylı olaraq danışacağam. Fürsətdən istifadə edərək mən də hər kəsin orqan bağışının insanlar arasında yayılmasını çox istəyirəm.